Bu avtomobil sonradan bütün dünyanın Hummer kimi tanıyacağı modeldir. Amma bu hekayənin ən vacib tərəfi ondadır ki, o heç vaxt sənin üçün yaradılmamışdı. Çünki onun yaranma səbəbi nə rahatlıq idi, nə sürət, nə də prestij. Və bu hekayə səhrada yox, 1970-ci illərin sonlarında ABŞ ordusunun verdiyi konkret qərarla başlayır. Həmin dövrdə artıq istifadə olunan hərbi nəqliyyat vasitələri yeni döyüş şəraitinə uyğun gəlmirdi və orduya eyni anda bir neçə rolu yerinə yetirə bilən bir platforma lazım idi. Həm əsgər daşıyan, həm silah sistemi kimi işləyən, həm də logistikanı üzərinə götürən universal bir maşın. Və bu ehtiyac artıq texniki yox, strateji qərar səviyyəsinə yüksəlmişdi. Məhz buna görə Pentagon geniş miqyaslı proqram başladı və bu yarışa AM General, Chrysler Defense və Tilden Continental Motors qoşulur. Nəticədə qalib AM General olur və onların təqdim etdiyi model rəsmi olaraq HMMWV, High Mobility Multi-Purpose Wheeled Vehicle, yəni çətin şərait üçün hazırlanmış çoxməqsədli hərbi avtomobil adlandırılır. Lakin bu ad o qədər mürəkkəb idi ki, əsgərlər onu sadələşdirərək Humvee deyə çağırmağa başlayır. 1983-cü ildən etibarən bu maşın kütləvi istehsala buraxılır və qısa müddət ərzində 10 minlərlə ədəd hazırlanaraq ordunun müxtəlif bölmələrinə paylanılır. Bu avtomobillər dünyanın ən çətin şəraitlərində sınaqdan keçirilir və məhz bu sınaqlar onların real gücünü ortaya çıxarır. Bu maşın sürət üçün yox, keçilməz görünən yerlərdən keçmək üçün yaradılmışdı və onun iri təkərləri, yüksək klirensi və geniş şassi quluşu onu digər 4x4, yəni tam ötürücülü modellərdən açıq şəkildə fərqləndirir. Amma əsas fərq yalnız ölçüdə deyildi. Çünki bu avtomobil şəraitə uyğunlaşa bilirdi. Sürücü tək bir düymə ilə təkər təzyiqini dəyişə bilir, qumda batmamaq üçün onu azaldır, daşlıq ərazilərdə isə artıraraq sabitliyi qoruyurdu. Və Torque Track 4 sistemi vasitəsilə təkərlərin boş fırlanmamasının qarşısını alınaraq avtomobilin hər vəziyyətdə hərəkəti təmin olunurdu.